بسم الله الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله أما بعد أم برنجا الله تعالى نعمت لنا الشهر للرسول و الله تعالى نسيبون لي Peyğəmbərinə salat və salam olsun və onun əhl-i beytinə və Allah-Tala nömrləri həmişə xeyr üzərində eləsin. Sonra bugünkü danışacağım mövzu mühüm mövzulardandır. Hamı diqqətlə qulaq assın. Bu mövzu narkotik haqqındadır ki, bu bir bəladır, düşmüşük. Allah bizi qorusun. Həqiqətən də ağlı başdan aparan, insanı məst edən, boş-boş xəyallara aparan bu növ hər hansı adından növünə asılı olmayaraq haramdır. Yəni, çox hadislər gəlib, ayətlər gəlib, içkinin, şərabın, şərab deyəndə çoxsu, elə bilir ki, şərab olar. Şərab ərəbində içmək deməkdir. Su da içə bilərsən, meyvə su da içə bilərsən. Və halam olan içki də içə bilərsən. Amma içki, yəni uyuşturucu, insanı ağlın başından aparan hər bir şey haramdır. Və bu haqda çoxlu ayətlər var, hədislər var və Allah-u Teala onu bizə xeyri də var deyir, şərri də var. Amma şərri daha çoxdur xeyrindən. Və Allah-u Teala insanı ağlın başından aparan şeyləri Allahdan uzaqlaşdırır, deyir sizə o. Aranızda ədavət yaratır, deyir o. Və xüsusən də bu uyuşturucu, yəni insanı ağlın başından alan, məst eləyən ən pisi narkotikdir. Və bu növ insanlara daha çox təsir edir. Ümumiyyətlə, tez bir zamanda məhv edir. Və insanlar bundan zərər görürlər. Rəsulullah sallallahu aleyhi və səlləm onu bütün çirkin mundar işlərin anası adlandırıb. Ümmül xəbəis. Və həmçini müftəh fi kulli şey deyir. Hər bir şeyin şərrin deyir, atarıdır. İçki, uyuşturucu, insanı ağlın başından aparan. Həqiqətən də, yəni biz onları yaşayıb görürük ki, Allah və Rəsulu hər bir məsələdə, yəni doğru-düz olduqları kimi bu məsələdə də bunun zərərini görürük. Və bizdən əvvəlki ümmətlərin birində bir padişah olur. Bu padişah Bəni İsraildən. Padişah bir nəfərə deyir ki, ya İçki içədəksən, ya bu uşağı öldürəcəksən, ya zina eləcəksən, ya da donuz əti yiyəcəksən. Yəni, bu dörd şeydən birini eləməsən, sənə öldürəcək. Yəni, seç birini. Bu da baxır belə, fikirləşir ki, yəni, uşağı öldürsəm, düz gəlmir, ağırdır. Zina eləsəm, o da çətindir, ağırdır. Donuz əti yiyəsəm, olacaqdır. Ən yaxşı sulur da içki için. Bunların arasında yani içtihad edir, seçir ki için, içir və onların hamısını edir. Artır bunu, yani şərin açarı daxı. Deməli, içkini də içir, domuz əti də yiyir, uşağı da öldürür və zina da edir. Yani bu qıssanı dedim ki, yani həqiqətən də, həyatda bugün də biz bunları görürük. Və əlbəttə ki, bunu zərərləri çoxdur cəmiyyətimizə. Bəzən olur ki, bəzilər deyir ki, məsələn, içki içən adam və yaxud da narkotiklə məşğul olan adam bu nədir? Öz üçün eləyir və yəni ki, sən ona danışma. Məsələn, bəzilər hətta deyir ki, insan haqları var. Onlara müəyyən qədər şey verilməlidir ki, qoy, istifadə eləsinlər. Bu tür şeytanı fikirlər qəlbin bizə yer etdiyi bulardır. Yəni, asırlıq yaratır. Sonrasında lapis olur. Özünüz bilirsiniz bunu, görürsünüz. Və nə deyil? Sonra lapis olur.
və bundan asıllıq yaratan gənclərimizin yəni sonu özümüz görmüş sünnətlər oldu. Zərərləri çoxdur. Zərərləri çoxdur. Və nə deyir? Deyirlər ki, yox, qoy özü üçün, o sənin evə qalır, nə istəyirsən haramdır, nə istəyirsən cəhənnəmə düşərsən, nə istəyirsən Allahdan uzaqlaşırsan. Qoy özü bilər. Məsələ ondadır ki, biz həmişə danışanda, yəni birincisi, dinimiz nəyə görə gəlir? İslam dini əmnamanlıq dinidir. Allah Taala deyir ki, hamılıqla bu dinə girin. Hamılıqla əmnamanlığa, yəni həm bu dünyada, hər bir əmrində İslamın xeyir var. Yəni həm əmnaman içində yarışırsan, insanlar bir-birinə xeyir üzərində olur. Ən birinci Allahı tanıyırlar, sonra rəhbərin ətrafında birləşirlər və həmçinin bir-birinə qardaş olurlar, bir-birinə xəyanət eləmirlər. Və yəni bu cür insanlar görürsən ki, qoy özülür. Aha, indi baxaq, görək, o özünə zərərdir, yoxsa ümumiyyətlə hamısına zərərdir. Deməli, bu cür mü uyuşturuculardan istifadə edən insanları maşın sürür, nə qədər insanlar özü də ölür, başqalarını da öldürür. Sən düz yolu gedirsən, gəlib səni vurur, maşını vurur və yaxud da soyğunçuluq eləyir və yaxud da ailəsində, məsələn, problemlər yaradır. Atasını öldürür, anasını öldürür, atasının gözünü çıxardır. Ailəsi dağılır, uşaqlar küçədə qalır, bir kişinin qızını öldürür. Və gör, nə qədər şəri var. Sən, məsələn, yolu gedirsən, gəlir, sən soyğunçuluq eləyir. Çünki onun vaxtı çatır, o mütləq onu qazanmalıdır, almalıdır. Çünki o halal yoldan uzaqlaşır, halalla onda o cür mü olmur ki, o neynəsin, onu qazansın. O halda olmur o. Və ona görə də zərərləri cəmiyyətimiz üçün çoxdur. Zərərləri cəmiyyətimizə də çox güclü təsir eləyir. Yəni, umumən biz hər bir məsələdən danışanda, əlbəttə ki, yəni, birinci insan özün fikirləşməlidir. Özünüzü və ailənizi cəhənnəm odundan qoruyun, deyir Allah Taala. Ən birinci, çünki bizim övladlarımız da sabah bu ictimaiyyətə çıxacaqdır, cəmaatla və onlar dəvət eləyirlər onları, görürlər, pis vərdiş götürürlər. Bu hələ ən azıdır. Hələ aldatma var, məktəblərə gətirirlər, hatta məscidlərə kimi gəlib çıxıblar. Baxırsan ki, məsələn, dindarlar belə, yəni onlar ki, dahil insan, məsələn, hələ bilir ki, hərdən ləmək olar, küfür ud bəlaya. Amma bəzi insanlar var ki, bilirlər ki, bu haramdır, amma yenə də görürsən, yenə ona şeytan aldadır, yenə də ona nə deyir, alüdə olur. Dəhşətdir, bu bəladır və şeytanın nə deyir, silahıdır. Və biz həmişə bu mövzulardan danışanda, baxmayaraq ki, bəzilərinə ağırdır, onu biz fikirləşirik. Çünki biz dediyimiz kimi, islah olmaq istəyirik. İslah olmaq istəyirik. Məsələn, bidətçilərdən danışırıq. Vətənə xəyanət eləyən, dövlətə xəyanət eləyən, rəhbərə qarşı çıxan kimlərdir? İnsanlar arasında fikir yayılığı yaradan. Baxmayaraq ki, olardı ki, heç kəs danışmasın. Hər kəsən öz bidətini aparmaq üçün danışanda eyblər çıxıraq üzə. Amma yolunda düz olan adamın eybi varsa belə sevinir. Əsil müsəlman, təmiz müsəlman, doğru yolda olan müsəlman, əgər eybi də varsa, onu eybi deyəndə sevinir, sənə alnından öpür ki, sən düz deyirsən, mən səhv eləyirim, tövbə edirəm ki, Allah qarşısında belə getmədim. Və biz həmişə bu məsələlərdən danışırıq. Və hakimə qarşı çıxmaq olmaz məsələsi. Və tarix boyu bunu belə görmüşük. Dinimiz bunu əmr eləyir. Və həmçinin onun fəsadlarını gördüyü, axır bu yaxın tarixdə gördüyü bunları. Və ona görə də əmrin ətrafında birləşməyi tövsiyə edirik və onlara qarşı vuruşuruq. Və həmçinlər var və onlardan birisi də nədir? Bu uyuşturucu ilə məşğul olanlardır ki, yəni onlar görürsünüz ki, cəmiyyətimizə nə qədər zərərlər verir və uçuruma doğru gedirik. Bir vaxt var idi, bəzi valideynlər var idi, Allah Allah islah eləsin. Deyirdi, o uşağım gedir namaz qılanlara qoşulmaqdansa, qoy ələ şeylərlə gəlsin, adı bu. İçki içənlərlə, avaralarla gəlsin, narkotiklə istifadə gözümün qabağındadır da. İndi vəziyyət deyişib. Deyir, bu nə vaxt gəlir, deyir ki, nə olar, dəvət elini aparım da, o üstündə namaz qılsın. Artıq iş işdən keçir, gecikməyəsən gəlir vaxtında. Və sən dua qəbul olub, istədiyin şeyi Allah Taala verib sənə. Və həmçini, yəni, bunun çoxlu zərərləri var. Zərərlərindən birisi, ən birincisi, o haramdır, haram.
Yəni Allah Teala nəyi haram libsə o zərərdir. Və haram olan şeylər azdır, halal olan şeylər çoxdur. Və bu haramlardan birisi də nədir? Bu uyuşturucudur. Bu müxtəlif adları var, narkotikin, nə bilim, nəşə deyirlər, nə bilim, nədə deyirlər, kokain deyirlər, nə bilim. Cürə-bəcürə adlar var. Yəni bu adlarla, yəni bunlar hamısı nədir? Aidədir, haramdır. Yəni birincisi odur ki, Allah Teala onu haram edir. Və bu harama yaxınlaşmaq olmaz. Haramın zərərləri var. Allah Teala ona bərəkət vermir, onun qazancına bərəkət vermir. Allah Teala içkini alanı da, satanı da lənət eləyib. Ara düzəltəni da, daşıyanı da. Yəni bu hamısı ona aiddir. Yəni əgərləri içki dediyimiz kimi narkotik içkidən daha ağırdır. Daha şərlidir. Və həmçinin insanın ağlı gedir. İnsanın nəyə gedir? Ağlı gedir. Ağıl insanda ən böyük nemətdir ki, ən böyük nemətdir ki, Allah Teala onu insana verib və insanı ən gözəl biçimdə yaratdım deyir və heyvanlarla insanın arasındakı fərq odur. O ağılla iş görür, ağılla yiyir, ağılla yaşayır. Ağıl ona üstünü verir. Və aramızda o insanlar var ki, olan ağlı gedib. Baxın vəziyyətdə, hətta yaxşı yaşayan bir insan görürsən ki, yəni yaxşı olduğuna görə nə deyə ağlı gedib. Amma onun etdiklərinə baxın, nə yeməyin bilir, nə oturmağın bilir, nə danışığın bilir, nə adam tanıyır. Və nədir? Bu ağıl böyük nemətdir. Və bu da nədir? Ağlı başdan alan bir şeydir. Nə tər yaxşı ola bilər ki, insan ağlın başından, ağlı başından çıxan adam hər şey eləyər. O gördüyünüz kimi zina da elədi, donuz əti də idi, uşağı da öldürdü. Nə nədir? İçki də içsin. Çünki ağlı başından çıxdı artıq. Hər şey elədi. Ha. Bu ağlı insanın başından alır və insanı görün nə ağılsız işte. Bir yəni ağlı da başından alıbsa, deməli onda ağıllı bir qərar olmayacaqdı, ağıllı bir hərəkət olmayacaqdı, ağıllı bir əxlaq olmayacaqdı. Və ola bilər birinci mərhələdə biraz tam elə getmir ağıl, amma ikinci mərhələdə, üçüncü mərhələdə ümumiyyətlə gedir. Artıq onun üçün heç nə maraqlı yox, anı bir ləzzətə görə hər şeyi qurban verə bilər. Yəni görürük biz bunu. Övladını satan, öyün eşiyini satan, yoldaşını satan, hər şeyi satanlar var buna görə. Və ona görə də belə adamlar heç vaxt öz yaşadığı yerə, nədir, yəni cəmiyyətinə heç vaxt xeyirli ola bilməz, xeyir verə bilməz. Çünki o elm oxuyanla görsən ki, məsələn, elmli, savadlı birisi, indi dəvət eləyənlər var, əlhəmdülillah, dövlətimiz bu məsələdə çox ciddi çalışır. Allah qorusun, Allah kömək olsun. Və həmçinin o könüllülər də var, yəni cəmaat da istəyirlər, çatışırlar, biz dindarlar da bir tərəfdən gücümüz çatan qədəri, yəni bu məsələdə çiyin-çiyinə çalışırıq. Və görürsünüz ki, məsələn, o adam baxırsa neçə institut qutarıb, məsələn, savadlı birisi o narkotika görə, o uyuşturucuya görə həyatı məhv olub. Heç nədir. Çünki o heç vaxt ümmətə xeyir verə bilməz, cəmaata xeyir verə bilməz. Çünki özü xeyir içində deyil axı. Ağlı gedib və deməli, cəmiyyət içində nədir? Zərərlidir. Və həmçinin insanın şərəfi gedir. Təsəvvürün ki, çox çirkin şeylər eşdirir biz ondan. Atasını döymək, atasını öldürmək, anasını öldürmək, pul istəyir, yoxdursa, vaxtı çatıbsa, görün nə qədər ağır bir cinayətdir. Ümumiyyətlə, adam öldürmək cinayətdir. Atanı, ananı öldürməyin daha ağır cinayətdir. Yəni, görün, nədir bir dərəcəyə gəlir insan. Və bu, getdiyi də çoxaldıqdır, görün, bizi nə gözləyir. Və bunlar, məsələ ondadır ki, bunlar düşmənlərin içindən görülür bunlar. Bəzi dövlətlər xüsusi bunlarla məşğul olur, gənclərimizi aparırlar və yaxud onlara ucuz qiymətə havayı çatdırırlar. Bilirsiniz bunları, hansı ölkədə özdə, adını da İslam ölkəsi qoyub. Və beyinlərinə yeritib ki, görsən ancaq müsəlman ölkələrində bitir bu tiryək. Yəni, cənnət ağacıdır, subhanallah, nətər beyinlərinə yeritib, yerləşdiriblər belə şeyləri. Yəni, onlar bu günü belə insanlar bizim cəmiyyətimizə, bizim dövlətimizə, bizim xalqımıza nə xeyir verə bilərlər? Heç bir xeyir verə bilməzlər. Çünki onlar özlərin özlüyündə heç bir xeyir sahibi deyirlər. Və ona görə də nədir? İnsanın şərəfi gedir. Şərəfli, yəni insanda uca bir məqam var. İnsanı gözəl biçimdə yaratdı. Və bu ondan gedərsə, artıq insanın şərəfi gedir. Görürsən, öz uşağını satır.
Biz o vaxtı Mədinə Aslan Universitetində oxuyan vaxtı bizim Amerikadan da tələbə yoldaşlarımız var idi, İslamı qəbul edən. Onlarla söhbət edir, 98-ci illərdə, 99 belə illərdə. Yəni, bizdə bu narkotik, nədir, belə şeylər yaranmamış, bilmirdi heç nə etsə. Hələ bizdən də biraz qabağa bizim axsaqqallarımız, atalarımız deyil ki, həyatda kəndirtumu ağacı əkildi, ip eşməkdi, heç bilmirdi, nədir, istifadə eləmirdi. Mənim şəxsən yadıma gəlir ki, yabanı xaç-xaç bitirdi bizim həyatda, eləm, harada. Heç kəs bilmirdi o nədir, heç kəs ondan istifadə eləmirdi. Sonra bunlar çoxalandan sonra, ondan sonra kökün çıxartdılar. Yəni, dövlətimiz qadağa qoydu onu, əlhəmdülillah, yığışdırdı onları. Yoxsa basıb gedirdim, vəzirləri ondan istifadə edirdi, öyrətirdilər onları. Amma insanlar bilməyəndə ondan sonra yəni bitkidi, bitirdi, yəni belə qalırdı, oynatırdı, yəni gün kimi istifadə edirdi, uşaqlar. Belə şeylər var idi. Və o deyirdi ki, anası deyir, öz övladını satır, atası öz övladını satır narkotikə görə. Biz donub qalırdıq ki, belə şey olarmı? Deyir, hə, deyir, o vaxtı çatanda, istəyəndə bizim gözlərimiz mələlə qalırdı bu şeyləri eşitəndə ki, belə şey ola. O indi ancaq bugün özümüz görürük ki, belə hətta özünü də sata bilər, arvadını da sata bilər, uşağını da sata bilər, öyünü də sata, var, sata bilər, yox, satırlar. Dəhşətdir bu, müsibətdir bu, bunun axırı hara gedəcək? Və ona görə də, yəni, şərəf deyilən bir şey var insanda, onu alır, əlindən alır. Və onun heç vaxt sahih bir fikri olmur. Məsələn, ailə qursun, yaşasın, işləsin, əziyyət çəksin xalqına, dövlətinə, ümmətinə xeyir versin. Belə bir şey olmur. 12 adə bir dənə fikir olur ki, malı hardan tapsın vaxtında. Nə yoluna istəyir olsun, hər hansı bir yol üçün onun üçün fərqi yoxdur. Oğurluq da eləyə bilər, yalan danışa bilər, yalan, hər şey eləyə bilər. Təsəvvür edin, görür, nə qədər çirkin bir şeydir. Nə ona görə də Allah Taala nə eləyib, onu haram eləyib. Və həmçini xəyanət eləyir. Hətta ən yaxın adamlarına belə xəyanət eləyir. Atasına, anasına, ailəsinə belə yalan danışır. Xəyanət eləyir. Vətəninə xəyanət eləyir. Təsəvvür eləyirsiniz. Yəni, o elə bilməyin ki, o müsəlman ölkəsi var ki, bizə o havayı gətirib çatdırıblar və o patidi nədir, bişirməyi öyrədiblər burada. Allah elə bilməyin. Çünki onlar zombi kimi bir şeylərdir. Nəticələr onu edirlər, eləyirlər. Yəni, bunlar maraqlıdır. Yəni, hələ belə yayılmıyıb bunlar bizim ölkəmizdə də. Ona görə hər birimiz ayıq olmalıyıq. Və həmçinin insanın sağlamlığı gidir. İnsanın sağlamlığı gidir. Və o görürsünüz, nə tər olur. Yəni, müəyyən bir vaxtdan sonra cürə-bəcürə xəstəliklər tapır. Güc, yəni, heç nə. Yəni, heç bir yararsız bir hala düşür. Şər yararsız bir insan. Görün, narkotik insanı nə günə qoyur. Nə cür vəziyyətlərə salır. Və həmçinin onun pis dostları olur həmişə. Heç vaxt yaxşı insanlarla oturub durmur. Həmişə o cürmün pislərlə oturub durur və nə eləyir? İnsanı məhv eləyir. Və həmçinin bu belə işlərlə məşğul olan adamlardan iman da gedir. İmanı da zəifləyir. Yoxa çıxır artıq. Ola bilər işin əvvəlində biraz qalır, sonra hələ tərk eləyir sonra. Yəni, təhlükəlidir çox. Və ona görə də hər birimiz çalışmalıyıq ki, bu cürmü çirkin işdən uzaq duraq birinci və özümüzü bundan qoruyaq, evladlarımızı qoruyaq, yaxınlarımızı qoruyaq, cəmaatımızı qoruyaq, ölkəmizi bu cürmü zərərli vərdişdən uzaq tutaq. Və onun üçün çalışmaq lazımdır. Hər kəsən nə əlindən gəlirsə, gözəl şəkildə, məsələn, eləməlidir. Hətta alimlərimiz bunu, cihad adlandırdılar. Bəzi alimlər bunu, cihad adlandırırlar. Cihad təkdə döyüşdə olmur. İnsanın öz nəfsinlə apardığı mübarizə cihad sayılır. Və həmçinin belə şeylərlə, çünki bunlar pis şeylərlə münkərdir. Münkərlə qadağa etmək, münkəri yox olmasına çalışmaq cihaddır. Təsəvvürün, yəni bunu dəvət eləmək, bəziləri var, məsələn, nə qədər o bəzi ölkələrdə var ki, o narkotik baronları görsən, adamlar öldürürlər, aradan götürürlər, məşət deyənləri, belə şeylər var. Gələcək ona gedib çıxacaqdı, Allah qorusun bizi. Və gün bir qəbristanlıq adam tapırlar, bu mafiya, o mafiyanı öldürür. Belə şey, ancaq qatil, ancaq qatil, ancaq qatil, ancaq oğurlu. Ancaq şər, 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 nə qədər bunlar olar? Allah bizi qorusun. Ona görə hər birimiz çalışmalıyıq ki,
Nədir? Bundan uzaq duraq, özümüz, ailəmiz, yaxınlarımız, ölkəmiz, müsəlmanlarımız hamısı. Çünki bunun heç bir xeyri yoxdur. Bir zərrə qədər də xeyri yoxdur. Zərərdən başqa. Bunun çoxlu ziyanları var. Və həmçinin çalışmaq lazım ki, bəzən olur ki, dişi sağalmır da müalicə. O müalicə ilə sağalan şey deyil. Nəfs birinci olmalıdır insanda. Nəfs olmasa istəyə yana. Onun birinci onu uşaqlıqdan öyrətmək lazımdır. Ki, məsələn, bu cür belə şeylər zərərlidir, bunların ziyanı çoxdur, bunlar şərdir. Və insan özü onu istəsə, iradə göstərsə, onu tərk edəcəkdir. Və həmçinin o müalicəsinə vaxtında düşmək lazımdır. Ola bilər ki, ətrafındakı, yəni baxmaq lazımdır uşaqlara və yaxud da özün oturub durmadın. Nəhə, mən oturub da məsələn, istifadə eləmirəm ki, hələ belə oturub dururam da, məhəllə uşaqlardır və yaxud da cavan uşaqlardır, nəm nədir, otururam da. Və yavaş-yavaş bir dəfə, yəni hələ belə birinci dəfə baxanda nə ki, təcrübə kimdir baxırsan, ikinci dəfə baxanda dadına baxırsan, məsələn, artıq üçüncü dəfə asırlı olursan. Özün də bilmədən o tora düşürsən. Və bəziləri var ki, daha doğrusu hələ hamısı, onlar istəyir ki, öz ətrafları çoxalsın. Çoxalanda deməli, o da onlar da onun içində itib batırlar, artıq ona şər deyə bilmirsən. Şər deyən adam yoxdur axı. Çünki hamısı o tülkünün quyruğu məsələsi var, hamısı quyruqsuz olanda heç kəs gülmür. O belə bir şeydir o, Allah bizi qorusun. Ona görə də uşaqlara pul verəndə, uşaqlar hara gedib, harada qalır, kimlə oynayır, kimlə durur, bunları nəzarət eləmək lazımdır. Və həmçinin telefonlar var bu saat. Özünüz görürsünüz, nəm göy balığı inadı, nədir, belə bir şey, oyun var. Nə qədər uşaq özünü öldürür, gənclərimiz. Nə qədər uşaqlar onunla istifadə edir, o iqralarda, da, oyunlarda, nə bilim sonra, nələrdə, mut filmlərdə belə, dizgi filmlərində, hamısı Rusya deyirəm, onlarda görürsən ki, nədir, öyrədirlər pozğunluğu, nədir, narkotik izadı, belə şeyləri, kinolarda gənclərimizi körlüyürlər. Yəni, belə baxmaq lazımdır. Və onlardan uzaq durmaq üçün çalışmaq lazımdır və nəzarət eləmək lazımdır. Pul verəndə, məsələn, onun qədərində vermək lazımdır. Hara xərcləyirsə baxmaq lazımdır. Yəni, bəzən bunlar şeytanı fikirlər gətirirlər ki, yox, uşağa heç nə demək olmaz. Yəni, hələ şey ola bilməz ki, sən buraxasan baxışı-baxışına. Yəni, bu artıq şəhərə doğru aparır. Yəni, sən uşağı burax, yəni biz özümüz onun məsələsini həll edəcəyik. Bu, o deməkdir. Və o sən nəzarət eləməlisən. Yəni, hər istəyinə də ola bilsin ki, sən ona qarşılıqlı vermək. Gözəl şəkildə. Gözəl şəkildə, məsələn, ədəblə, əlkanlə, yəni, onu eynəməlisən, tərbiyə etməlisən. Olur, bilir ki, məsələn, bəzisi olur ki, rahatlığı axtar, sıxıntılardan. Belə bir şeyə düşüb. Yəni, onun sıxıntılardan yox, sənə sıxıntılardan daha da ağır sıxıntılara salır. Sən heç vaxt xoşbəxtliyi tapa bilmirsən ona. Nə zahirən, nə batinən, nə cismən, nə də ki, heç nə. Sənə kim işə götürər o halda? Kim hara, hansısa bir ağıllı adam sənə götürər, özü işlətsin ki, sən onu işin aparır deyirsən. Heç şəhər. Deyirəm, bunu özünü idarə edə bilmir bu. Ağılı yox, almaya başına. Sənə kim neyi etibar edir? Heç şey. Sən hər tərəfli məhv olsan. Bəs olur, evdə olan sıxıntı. Evdə olan sıxıntıları həlləmək lazımdır. Gözəl şəkildə oturub, yəni yoldaşına, ana, uşaqlar, bir yerdə bunları məsləhətləmədilər. Və həmçinin boş vaxt çox olanda uşaqlarda və yaxud da gənclərimizdə, biraz da pul olanda, maşın olanda nədir? Səbəb olur ki, yavaş-yavaş bu cür şeylərə meyillənirlər. Və bəzi valideynlər heç evladlarına maraqlanmırlar. Məsələn, bilmirlər hara gedir, harada gəlir, harada qalır, neynir. Yəni, yoldaşlar, yəni yaxşı dostlar olmalıdır. Pis dostlar olanda neynir? Onu dəvət edir şərrə və onu uzaqlaşdırır. Və ona görə də hər birimiz onlara çalışmalıyıq ki, bu fitnəyə düşməsinlər. Və özdə ki, indiki vaxtda yəni, şər ola bilər az olsun, çox təsir edəmir. Amma şər xeyirdən daha çoxdur. Hələ yerdə daha tez təsir edir, daha tez təsirlənir. Ona görə də hər birimiz buna fikir verməliyik. Və vaxtında yəni bunun birinci qəlbin, yəni insanın qəlbi də əsas. Çünki istifadə eləməyənlər, yəni hər bir şey var. Cibində pul da var, yəni satışda içki də var. Amma görsən alıb içmir, istifadə eləmir. Məcbur da eləyən yoxdur, əlhəmdülillah. Sadəcə istəmir, bilir ki, olmaz. Aydınmı? Və ona görə də
Bunlar hamısı nədir? Birinci, insanı yəni içərdən yəni, müalicə eləmək lazımdır. Sonra ola bilər, məsələn, müəyyən bir vaxtdan sonra deyək ki, bu hala düşübsə, tez bir zamanda üstə düşmək lazımdır. Olub, məsələn, bir tövbəyə çağırmaq, sonra da onu məsələn, müəyyən dövlət tərəfindən də bəzi yerlər axtı müalicə eləyirlər. Amma görürsən ki, dövlət nə qədər pul xərcləyir ora, gedir, ya nəfsin dairə eləyə bilmir, dövlətin o qədər çəkdiyi əzab əziyyət də gedir, xərcləyir, pul da gedir. Bir aydan sonra, iki gündən sonra yenə gedir, oturur, mala başlayır iş görməyə orada. Bu cür hərəkətdə gör, nə qədər, nədir, zərərli bir şeydir, zərəri var cəmiyyətimizə. Ona görə də inşallah, uca Allahdan istəyirəm ki, Allah Taala bizi qorusun, bu Allah Taala ölkəmizi qorusun və düşmənlərimizi şərimizdən dəf eləsin. Öz fitnələrin öz başlarında çatlatsın. Allah Taala ölkəmizi qorusun, ölkə başımızı qorusun və Allah Taala bizi həmişə əmin-aman içərisində eləsin. Allah Taala bizə həmişə xeyir qapıları açsın. Allah Taala bütün müsəlmanlara kömək olsun. Zəlzələdən dünyasını dəyişən bacı qardaşlarımıza Allahdan rəhmət deyirəm. Yaralılara şəfa diləyirəm. Türkiyədə, Suriyada və başqa yerlərdə əzab əziyyət çəkən bütün müsəlmanlar üçün və həmçinin ölkəmizdə Allah Taalanın xeyir qapılarının açılmasını istəyirəm. Və Allah Taala bizim əmin-amanlığımızı daimə etsin və Allah Taala düşmənlərimizi məhv eləsin və Allah Taala ölkə başımızı qorusun, səfərlərin xeyirli etsin, onu həmişə qalib etsin və haqq üçün, doğru üçün, ədalət üçün onu izzətləndirsin və Allah Taala xəstələrimizə şəfa versin, çətinlikdə olanlara həmişə yardım eləsin və bunu həm özüm üçün, həm öz övladlarım üçün, həm qardaşlarım üçün, həm müsəlmanlarım üçün, həm cəmaatım üçün, həm qovum ağrabam üçün bir tövsiyə olaraq dedim ki, bundan yəni, çəkinsinlər, Allahdan qorxsunlar, bunun heç bir xeyri yoxdur, bu insanı yəni, zərəri verir, həm bu dünyasını puç eləyir, həm də ahirətdə, yəni həyatın, ahirət, əbədi həyatın puç eləyir. Yəni Allah Taala bilirsiniz ki, bu düşkünü, içki düşkünü, bu uyuşturucu düşkünü nədir? Nə onu danışdırmır, nə onun üzünə baxmır, nə ona bir xeyir qapısı açmır mərhəmətindən. Bu, çox təhlükəlidir. Ona görə də bu haqda bilirsiniz ki, lənət gəlir. Yəni, Allah qorusun bizi. Həm özümə, həm sizə faydalı olsun. Bu qədər Allah razı olsun. Subhanək Allahumma bihəmdik. Nəşədən lə iləhə illə əntə nəstəğfirük və nətubu iləyk. Allah razı olsun. Barakallahu fiyyəkum.